Milan Expo 2015 Ümumdünya sərgisindəki Azərbaycanın milli pavilyonu sökülərək Bakıya gətirilib və Dənizkənarı Milli Park ərazisində yenidən qurulub. Azərbaycanın Milan Expo 2015 Ümumdünya sərgisində təmsil edən və Bakıya gətirilərək yenidən qurulan milli pavilyonla tanış olmaq üçün oktyabrın 8-də Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Dənizkənarı Milli Parka gəldilər. Heydər Əliyev Fondunun icraçı direktoru Anar Ələkbarov yenidən qurulan pavilyondakı şərait barədə Prezident İlham Əliyevə və Birinci xanım Mehriban Əliyevaya məlumat verdi. Qeyd edək ki, bu bina Dənizkənarı bulvar ərazisində bütün fəsillərdə daimi istifadəyə uyğunlaşdırılıb. Burada Azərbaycan mətbəxini, musiqisini və mədəniyyətini təbliğ edən installyasiyalar quraşdırılıb. Müxtəlif istiqamətdə iaşə xidməti göstərmək üçün binada müvafiq şərait yaradılıb, terras qurulub. Heydər Əliyev Fondu və Heydər Əliyev Mərkəzinin birgə təşkilatçılığı ilə Azərbaycan ilk dəfə Milan Expo 2015 Ümumdünya sərgisində milli pavilyonla iştirak edib. Bu layihə Azərbaycanın tarixi və mədəni irsinin, ölkənin zəngin ekoloji, enerji potensialı və unikal biomüxtəlifliyinin beynəlxalq miqyasda tanıdılması istiqamətində böyük rol oynayıb. 2015-ci il mayın 31-dən oktyabrın 31-ədək davam edən Milan Expo sərgisini 23 milyondan çox insan ziyarət edib. Bu müddətdə Azərbaycanın milli pavilyonunda isə 3 milyon 250 mindən çox izləyici olub. Azərbaycan biomüxtəlifliyin xəzinəsi adlandırılan 4 mərtəbəli milli pavilyon Milanda 1800 kvadrat metr ərazidə təşkil olunub. Azərbaycan Milan Expo 2015 Ümumdünya sərgisinin bütün mərhələlərində seçilən dövlətlər sırasında olub. Xarici mətbuat, o cümlədən İtaliyanın aparıcı kütləvi informasiya vasitələri milli pavilyonun tikinti və dizayn işlərinin yekunlaşdırılmasına görə Azərbaycanın lider olduğunu qeyd ediblər və milli pavilyonumuz Milan Expo sərgisinin incisi adlandırılıb. Milli pavilyonun əsas özəlliyindən biri onun 3 biosferdən təşkil olunması idi. 10 metr diametri olan xüsusi şüşə konstruksiyalarından hazırlanmış biosferlər ətraf mühitini və qədim mədəniyyətini daim harmoniyada saxlamağı və qorumağı bacaran Azərbaycanı təcəssüm etdirib. Sərgi müddətində pavilyonun 4-cü mərtəbəsində restoran fəaliyyət göstərib. Burada Azərbaycan milli mətbəxinin nümunələri və konsert proqramları təqdim olunub. Pavilyondakı monitorlarda Azərbaycanın musiqi və kinematografiya inciləri, adət və ənənələrinə, incəsənətinə dair müxtəlif materiallar nümayiş etdirilib. Ziyarətçilər həmçinin Azərbaycanın müxtəlif regionlarında mövcud olan zəngin biomüxtəlifliyi, unikal landşaftları, təbii ehtiyat və tarixi abidələri əks etdirən video çarxları izləyiblər. Sərginin keçirildiyi müddətdə Azərbaycanın Milli Pavilyonu Milan Expo 2015 Təşkilat Komitəsi tərəfindən Dizayn və Materiallar nominasiyası üzrə qalib elan olunub. Təşkilat Komitəsi Azərbaycan pavilyonunun tərtibatında günəş şüalarını azaldan şüşə, metal və taxta sistemlərinin innovativ qaydada işlənilməsinin ekoloji baxımdan əhəmiyyətli olduğunu və dizayn elementlərinin seçildiyini qeyd edib. Bir sözlə, pavilyonumuz ekoloji təmiz, asan emal edilən materiallardan inşa olunub. Burada Dubai Expo 2020 sərgisində qurulacaq Azərbaycan Milli Pavilyonunun layihəsi Prezident İlham Əliyevə təqdim olundu. Layihə ilə tanış olan dövlət başçısı Dubai Expo 2020 sərgisindəki Milli Pavilyonun tikintisinə başlanılmasına dair müvafiq tapşırıqlar verdi. Eyni zamanda dövlətimizin başçısı Dubai Expo 2020 sərgisindəki Milli Pavilyonun da sərgidən sonra sökülərək ölkəmizə gətirilməsi məsələsinə baxılmasına dair tapşırıq verdi. Qeyd edək ki, Milan Expo 2015 Ümumdünya sərgisindən sonra sökülərək Dənizkənarı Milli Park ərazisində yenidən qurulan milli pavilyonumuzun inzibati binası 4 mərtəbədən ibarətdir və 6000 kvadrat metr ərazisi var. Burada eyni zamanda sakinlər, eləcə də şəhərimizin qonaqlarının istirahəti üçün əlavə olaraq 4000 kvadrat metrə yaxın ərazidə müxtəlif ağac və bitki növlərindən ibarət yaşıllıq zolaqları da salınıb. İstirahət üçün sahələr yaradılıb. Park ərazisindəki torpaq münbitləşdirilib, müasir işıqlandırma sistemi quraşdırılıb, meydançalar yaradılıb. Avtomobil və velosipedlər parklanması üçün dayanacaq sahəsi ayrılıb. Pavilyon sakinlərin və şəhərimizin qonaqlarının rahatlığı üçün müasir istirahət güşələrinin yaradılması istiqamətində reallaşdırılan layihələrin bir hissəsidir.